Qaraqarayev metrosuna yaxın Bonadey Hospitalının yanında tam yaşayışlı, çıxarışlı binada qanuni 3 otaqlı mənzil satışa çıxdı. Əziz izləyicilər, mənzilin qonaq otağındayıq. Qonaq otağının ölçüsü genişdir. Mənzildə təmirdən sonra yaşayış olmayıb. Otaqların döşəməsi parket, bütün otaqlarda pərdə lüstr asılıb hazır vəziyyətdədir. Mənzilin dəhlizi, giriş qapısı, giriş qapısının sağ tərəfində dəhliz mebeli yığılıb. Döşəmə qranit mərmər isti döşəmədir. Sol tərəfdə sanitar qovşaqlar yerləşir. Bura sanitar qovşaq. Bura ümumilikdə olan hamam hissə. Paltar yuyan da burada nəzərdə tutulub. Dəhlizin döşəməsi qranit mərmər isti döşəmə ilə təchiz olunub. Sizə digər otaqları göstərim. Dəhlizi də geniş və işıqlıdır. Mənzilin mətbəxi. Mətbəxin ölçüsü olduqca genişdir. Mebel də tam yığılıb tavana qədər. Mətbəxin bu hissəsində stol qoyub oturmağa yeri var. Eyvana çıxışı var. Eyvanda kombi aparatı, qaz sayğacı quraşdırılıb hazır vəziyyətdədir. Mətbəxin də döşəməsi isti döşəmədir. Yataq otaqlarını göstərim sizə. Yataq otaqları da genişdir. Bura uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı və əsas böyüklər üçün nəzərdə tutulmuş yataq otağı. Əziz izləyicilər, gördüyünüz bu mənzil 17 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Qanuni 3 otaqlı 120 kvadrat ümumi sahəsi var. Sənəd çıxarış qiymət 340 min manatdır. İpotekaya da tam yararlıdır. Kimin əlavə sualı olsa buyurub zəng edə bilər. Profildə nömrəmiz var. Sağ olun.